Ayə bir rəsimdir. İçində quşlar, ağaclar var. Uzun-uzun yollar var. İnsanlar bu rəsmin içində xoşbəxtlik axtarışına çıxırlar. Kimi tapar, kimi tapmaz. Rəsm haqqında təsadüfən söhbət açmalı. Çünki haqqında danışacağımız şəxs rəsmində. Uzun illər boyunca evlərin divarlarında bir-birindən gözəl rəşimlər yaradan hey yuxuda verdi. Görələr kəndində rəssamlıq o qədər də geniş yayılmayır. Zaman-zaman gözəl rəşimlər yaratmağı bacaran, rəssamlıq istedadı olan gənclər yetişsə də, onlardan heç biri zamanın dolaylarından keçərək rəssam adını qazanmağa bacarmadı. Yalnız əyyub qodaveydi bu sahədə təhsil alaraq Rəsulun adına gəyənlə bildi. Nasamlığa həvəsi məndə lapuşallıqdan başlayıb. Hələ körpə yaşlarında <coughs> rəhmətli dayım vardı, Allah rəhmət eləsin. Məhəmməd İskəndərov. Evlərinin döşündə bir köroğlu atın üstündə Həmişə onun yanında oturardım, baxardım, çünki nə qəşəng çəkibdi, divara çəkmişdi. Uşaqlıqdan deyirdim ay mən də böyüyəndə belə bir rəssam olam, gələ belə bir şəkillər çəkən. Sonra orta məktəbə başladım. Dərsə getməyə başladım bu kitablardakı şəkillərdən yavaş-yavaş çəkməyə. Bir müddət bir birinci, ikinci siniflərdə oxuyanda elə bilginə ki mən Uşaqlar məni bir rəssam kimi tanıırdılar. Çay ev məlli vaxtı rəssamdır, şəkil çəkir. Sonra mənim bu talentimdən müəllimlər də istifadə elədi. Yəni hər dəfə 4-də 5-də oxuyanda divar qəzeti çıxardırdıq. Ə orada bir sinif yoldaşım vardı. Milayəm adında Kərmova Milayəm Nüsrət qızı. O çox əlaçı idi. O demək yazırdı lazımı da məqalələri yazırdı. Mən də ona aid şəkillər çəkirdim. Görürsən sinifin o neqativ halların, məsələn, uşaqların dərsə davamiyyətiz adın, bəəsi dərsdən qaşırdı, bəəsi ikalırdı. Belə-belə karikaturalar çəkirdik. Bir özümüzün yox. Hətta biz Ümumi məktəbin də divar qəzetini çıxardırdıq. O vaxt bir öz sinifimizin yox. Ümumi məktəbin də divar qəzetini biz çıxardırdıq. Bu rəhmətli Milaq, Məlim müəllim çox savatlı, savatlı qız idi. Həqiqətən çox ədəbiyyat oxuyurdu. Tarixçidir, ədəbiyyatçıdır. Həddindən artıq onun biliy səviyyəsi çox yüksək idi. O yazırdı, tapırdı, araşdırırdı, yazırdı. Mən də başardığımdan çəkirdim mən. Ədəbiyyatda bir şey var, əbədi e, təsvir. Əbədi təsvir. Məsəl oxuyursan, e, hansısa bir əsəri orda yazıçı o əsər haqqında görsən, bədi bir, e, hansısa bir rolun bədi təsvirin verir. Mən də məsəl oxuyurdum onu. Məsəl bir Xudayar bəy vardı. Onun yazmışdı da yazısı ki onun sifəti belə idi, burnu xoruz pəpəyi kimi sallanmışdı, nə bilim belə-belə şeylər. Bunu irəhmetli Əhd müəllim, ədəbiyyat müəllimi mənə zəkas verdi bir dəfə ki, belə bir şeyi yaratsınla. Mən də gəlib onu oturdum, başladım işləməyə, işlədim, işi verdim ona. Çox qiymət vermişdi, çox bu işdən çox təsirlənmişdi. Bir də bir boz atın belində əsəri vardı. Cəlalbəy Çuradın bunu oxudum. Bunda məndə elə belə ki, böyük həvəs yarandı bu qaçaq nəbinin qəhrəmanlığı haqqında. Orda bir başlıq vardı: "Üsyan, üsyan". Orda nə təhr üsyan elirlər, kəçicilər nə təhr müqavimət göstərir bu bəylərə qolçamaqlara qarşı. Mən onu götürdüm o əsərdən, yaratdım onun. Böyük bir şəkil belə çəkdim. Orda qolçaq ağların kəndlilərlə mübarizəsinin yabəllərində dər yaz vuruşurlar, necə qan tökülür. Yəni ki, bax belə-belə şeylər yaradırdım özümdən bunları bir kompozisiya şəklində yaradırdım. Deyin nəçi, rəsm görünən bir şeir, şeir isə eşidilən bir rəsmdir. Rəssam öz ürəyindəki arzularını rənglərin dili ilə insanlara çatdırır. Məndəki bu güclü həvəs müəllimlər də bunu bilirdi və rəhmətlik ədəbiyyat müəllimimiz Əhəd müəllim həmişə dəstə çox danışırdı bu rəssamlıqdan. Məndə o qədər həvəs var idi ki, bu rəssamlığa. Yəni bu danışdıqca mənim ətim bir biz biz olurdu. Yəni o qədər gecə gündüz ancaq fikrimdə, zikrimdə rəssam olmaq, əsərlər yaratmaq məşhur bir rəssam olma, xalqa bu sahədə xeyir vermə, belə-belə şeylər haqqında çox düşünürdüm. Ə e, Odur ki, mən də məktəbi bitirdim. Hələ məktəbdə oxuyarkən şeylər, yarışlar keçirildi, sərgilər keçirildi. Mən getdim Şamaxı da sərgidə iştirak elədim, rəssamlıq sərgisində. Orda da 2-ci yeri tutmuşdum o vaxtı. Əyüb Hodayev divəncə sənətlığa olan həvəsi onu Əcm əzim Əzmzadın rəssamlıq məktəbinə aparıb çıxarır. Buradan o rəssamlığın sirrlərini peşəkər müəllimlərdən öyrənməyə başlayır. 8-ci sinfdən mən apardım, sənədləri verdim, çünki o məktəbə 8-dən qəbul edirdilər. Belə məktəbin o lazımı Bu şəkillər üçün lazımdı qəbul üçün. Onu mən yaxşı başarmırdım onda, açıqı. Çünki mənim yaratdığım ancaq kitablardakı rəsmlər idi, şairlərin şəkilləri. Ancaq tələbat tam başqa idi. Sulu boya ilə, akvarel ilə işləmək, onu mən bilmirdim, çünki müəllimim olmamışdı. Getdim, qəbul eləmədilər. Sonra 9-dan bir də getdim. Yenə qəbul olmadım. Dedim, yox, e, qarşıma məqsəd qoydum ki, yox, e, mümkündür. Mən bunu mütləq öyrənməlliyəm. Ki bu sulu boya nə deməkdir? Bunu necə işləyirlər? Çünki mən görməmişdim. Sonra ə, qəbula hələ 6 ay qalmış. Mənim bir qohum vardı, rəhmətli Okta adında. Məsələn, o məni aparırdı məktəbə. Oradakı direktoru vardı, Əliyom Məmmədov adında apardı dedi bu uşaq çox həvəsli burada gəlmək istəyir, girmək istəyir bu məktəbə. Buna bir yol göstərin. O dedi bilərəm. Bura az uşaq qəbul edirlər. Cəmi 90 nəfər qəbul verdi o məktəbə. Ona görə qəbula gələn uşaqları müəllimlər hamısı tanıyırdı elə də. Dedi bilərəm bu uşaq 2 ildir gəlibdi. Dedi hə, bəs əl çəkmir də. Hə. İstəyir ki, rəssam ola. Dedi mənim bir yaxşılığım olar ki, sizə bir müəllimin yanına göndərərəm uşağı gedib öyrənər bunun yolun necə çəkmək lazımdır bu işi necə işləmək lazımdır. Hə, Allah rəhmət eləsin. Məni göndərdiyi mərəzədən Nərmancət kəndində Vaqif Məmməd adlı təzə oranın məzunu qurtarmışdı. Gəlib Nərmancətdə müəllim işləyirdi rəsm müəllimi. Məni göndərdi ora ki, ged ondan sirlərini öyrən. Ə Allah onun köməyi olsun o vaqi müəllimin. Mən onun yanında 6 ay getdim. 6 ayda gördü ki, mənim qabiliyyətim həqiqətən çox yüksək idi. Prosta yolum bilmirəm da. Mən bunun necə eli. Ə o mənim yolunu göstərdi. Necə işləməli, sulu boyla, akvarel ilə necə rəftar eləməyi, necə işləmə. Və məni ilə 10-cu sinifi qutaran kimi də getdim qəbul oldu. də tədbirlər keçirilirdi, sərgilər keçirilirdi. Ora işlər işləyirdik. Həmin kimi mən də işləyirdim. Sonra məktəbin fondu vardı. Yaxşı işləri o fonda əbədi qalmaq üçün o fonda götürərdilər. Mənim bir neçə əl işimi o fonda, bəlkə də indi də gedib axtarısan o fondda orada yatırmışlar. Müəllimlər çox tərifləyirdilər əl işlərimi. Mənim məktəbi qutaranda mənə Leynilqrada rusta oxumaq üçün mənə promot e, şey verdilər. Qaz verdilər ki, gec hə yox qəbul eləyəcəydilər də məsəl üçün məktəbin göndərişi ilə. Amma açığı deyim, mən bu 4 il tələb tələbəliyin illərində çox çətinliklə qurtardım mən oranı. Kasıp bir adam vardım. Maddi cəhətdən təmin olmurdum. Nə də oyuncaq məsəl üçün yemirdim. Nə toyunca məsəl üçün lazımi materialları, o rəssamlıqda işlənən materialları lazımi qaydada alıb yetirə bilmirdim. Çünki imkanım yox idi onu. Cəlil Abdullah vardı, rəhmətli. Bizə dəstəyirdi. Sonra Əyüb Məmmədov vardı. Sonra Xafis müəllim vardı. Kamil müəllim, Sabir Şıqlı vardı, İsmar Şıqlının əmsoğlu. Bax bizim müəllimlərimiz, şairə Ələsgarzadə vardı. Çox gözəl müəllim idi, məsələn, tanınmış rəssamlar idi. Ən çox bəhrələndiyim adam həqiqə şairə Ələk Ələkbərzadə məsələn o şairə müəllimə çox gözəl insan idi. Bizə ana qayğısı kimi, bizə tələbə, tələbələrə ana qayğısı göstərirdi. Çox gözəl insan idi. 1980-ci ildən başlayaraq Göylər evlərində Əyyub Xodaverdiyevin rəsmləri yelanmağa başladı. 1980-90-cı illərdə O, demək olar ki, 300-cü əsər evlərdə işlədi. Divarlarda müxtəlif təbiət rəsmlərini təsvir etdi. O vaxta rəssama böyük ehtiyac vardı kənddə. Burada Göyölər Əngəli sadə kolxoza bir direktor vardı, V. Əfəndiyev. Bir dənə də partkol vardı. Nəsim Abdullayev. Bunlar elə hər mənburaqlıqda gələndə, bunlar məni çəkib oraya, idarəyə müəyyən işlər gördürərdilər. Məktəbi də qutaranda bunlar tələbnamə ilə məktəbdən məni gətirtdirlər bu kəndə. Ki gəlsin bizdə işləyəsən. Həssəmə belə ehtiyac vardı. May bayramında, 1 mayda, 9 may qələbə günündə, məhsul bayramında, çoban bayramında Sora sahizlərin məsəl bir-birinə yarışmaları, məhsul yığımında çox belə belə şeylərdə rəssama böyük ehtiyac vardı. Evlərdə rəsimlər belədir ki, mən sizə açıq deyim də, mən durub indi evdə əməkçi şəkli çəkməyəm və yoxsa idmançı şəkli. Əsas evə gözəllik verən əsas təbiət təsvirləridir. Məsəl gözəl şelalələr, gözəl dağlar, gözəl meşəliklər, Azərbaycanın səfalı köşələrinin məsəl üçün hamısını əks elətdirməyəvlərdə əsas evə bəzək verən, yaraşıq verən təbiət təsvirləridir. Ona görə bu sahədə mən püxtələşdim. Yeni nəcə rəssam çara olmalıdı. O, gördüklərini deyil, hiss etdiklərini çəkməliydi. Əliyev xuda verirdi. Rəssamlıq məktəbinə bitirdikdən sonra kəndə qayıdı. Peşəkər rəssamlığın ardınca gedə bilmədiyindən, ürəyindəki arzularını evlərin divarlarında çəkməyə başlayır. Ancaq hələ də əsl sənət əsərləri yaratmaq üçün şans qazanacağına inanır. Rəssam, sevgilimin rəsmini çək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazına çatanda fırçadan əl çək. Qoy onun nazını mən özüm çəkim. Çək onun qaradan qara telini. Çək, rəssam, çək onun incə belini. Gözünə çatanda saxla əlini. Sanalan gözünü mən özüm çəkim. Çək Tanrı verdiyi gözəl qulunu, çək dörd bir yanını, sağını, solunu, çək onun keçdiyi həyat yolunu, qoy ayaq izini mən özüm çəkim.